Salam hörmətli izləyicilər. Trigonometriya mövzusunu tərs trigonometrik funksiyalar ilə davam etdiririk. Tərs trigonometrik funksiyalar arc, arc tangens, arc sinus, arc kosinus və s. bu şəkildə istifadə olunur. Bəs tərs trigonometrik funksiyalar nədir? Bunun üçün ilk öncə belə bir misala baxırıq. Bilirik ki, sinus 30 dərəcədə aldığı qiymət 2-də 1-ə bərabərdir. Bunun tərs olan funksiyasını yaza bilərik. Dedik, tərs arc, yəni arc sinus yerlərini dəyişdiririk. Sinusun yanına 2-də 1 bərabər 30 dərəcə. Deməli, arc sinus 2-də 1-də 30 dərəcəyə bərabər olacaq. Bax, tərs funksiya bu o deməkdir. Ümumiyyətlə, tərs funksiyanı hər hansı bir düstur şəklində yazmaq tələb olunsa, sinus, baxın bu şəkildə, hər hansı bir x bərabər y-ə bərabər olarsa, onda arc sinus y bərabərdir, x-ə bərabər olacaqdır. Baxın, yerləri dəyişdi. Y gəldi sinusun yanına, x isə sinusdan ayrılıb bərabərliyin sağ tərəfinə keçdi. Arc sinus funksiyası. Arc sinus funksiyası haqqında, yəni bu deməkdir ki, mənfi pi bölünsün, pi və mənfi pi bölünsün 2 və pi bölünsün 2 aralığında alarsa, onda bunun tərsi olan funksiya mənfi 1-1 qiymətində alacaq. Yəni, arc sinus x funksiyası onun tərsidir. Mənfi 1-1 qiymətlərini mənfi pi bölünsün 2, pi bölünsün 2 qiymətində alacaq. Və yaxud da kosinus funksiyasına baxaq. 0 pi qiymətini, pi qiymətlərində mənfi 1 və müsbət 1 alarsa, onda onun tərsi olan funksiya, yəni f üstü mənfi 1, hər hansısa arc kosinus x, mənfi 1-1 qiymətlərini 0 pi aralığında alacaqdır. Tərs trigonometrik funksiyalar haqqında bəzi qaydalar var. Əgər arc sinus və arc tangensin qarşısında, yəni bax bu şəkildə mənfi işarə varsa, onda mənfi bucağın qarşısına çıxacaq. Yəni mənfi arc sinus x və yaxud da mənfi arc tangens x şəklində olacaqdır. Lakin kosinus və kotangensin, yəni arc kosinus və arc kotangensin qarşısında hər hansı bu şəkildə mənfi varsa, onda verilmiş ifadə pi minus hər hansı bir x şəklində yazılacaqdır. Məsələn, misallarla nümunə göstərək. Arc sinus mənfi 2-də 1. Arc sinus mənfi 2-də 1 nə zaman alır? Mənfi olduğuna görə mənfi keçir, yəni bucağın qarşısına. Sinus 2-də 1 nə zaman alır? 30 dərəcədə, düzdürmü? Deməli, olacaq mənfi 30 dərəcə. Bu şəkildə. Arc tangens mənfi kök altı 2 bölünsün 2. Tangens mənfi, yəni qabağa keçir, qarşıya keçir. Nə zaman kök bölünsün 2 alır? Təbii ki, 45 dərəcədə. Bərabər 45. Yox, üzr istəyirəm, bu 1 olmalıdır. Bu 1. 45 dərəcədə. Arc kotangens kök altında 3 bölünsün 3. Nə zaman kök altında 3 bölünsün alır? Kotangens olduğuna görə yazırıq burada pi minus. Bax bu şəkildə. Yəni bucağı yəni və yaxud da 180 minus yaza bilərik. Radianla yaza bilərik. Fərqi yoxdur. Bunu yaza bilərik. Bax mənfi 30 dərəcə olduğuna görə 30 dərəcəni radianla ifadə etdikdə pi bölünsün 6 bərabər mənfi pi bölünsün 4. Bunu isə pi minus kotangens nə vaxt kök bölünsün 3 alır? Təbii ki, 60 dərəcədə. Yəni, pi bölünsün 3 bərabərdir. 3-də 2 pi bölünsün 3 alınacaqdır. Arc kosinus mənfi 2-də 1. Mənfi olduğuna görə pi minus 2-də 1-i nə vaxt alır kosinus? Deməli, 60 dərəcədə alır. Yəni, pi bölünsün yenə 3 olacaqdır. Bərabərdir. 3-də 2 pi alınacaqdır. Əgər bu şəkildə tapa bilmirsinizsə, yəni tərs funksiyalarını. Məsələn, başqa bir yolun tapılmaq qaydasını da izah edim. Arc sinus 2-də 1 bərabərdir. Sinusun dərəcə ölçüsünü soruşur. Baxan kimi mən deyə bilərəm ki, sinus 30 dərəcədə 2-də 1-ə bərabərdir. 30 dərəcədə pi bölünsün 6 deməkdir. Yəni, bunun qiyməti pi bölünsün 6-dır. Lakin siz bu cür tapa bilmirsinizsə, asan yolunu deyin. Bura hər hansı bir x-də işarə edək. Və sinus x gələcək, x gələcək bu sinusun qabağına, x bərabərdir. 2-də 1 bərabərliyin sağ tərəfinə, sinusdan ayrılıb bərabərliyin sağ tərəfinə keçəcək. Sinus 2-də 1. X nə vaxt 2-də 1 alır? Təbii ki, x bərabərdir 30 dərəcədə və yaxud da x bərabərdir pi bölünsün 6-da. Bax, bu şəkildə həll edə bilərsiniz.
Sinüs A kosinüs kök altındakı bölünsün 2 bərabər sual. Bizdən burada sinüs x soruşur. Mən buranı hər hansı bir x ilə işarə etsəm. Onda alaram ki, hər hansı bir x desək buna, onda yaza bilərik ki, arc kosinüs kök altındakı bölünsün 2 bərabər x. Axı biz bunu x, x adlandırdıq, x-ə bərabər etdik. Onda kosinüs x bərabərdir, yerlərini dəyişdirsə, kök altında 2 bölünsün 2. X də bərabərdir, neçə dərəcədə, hansı dərəcədə kosinüs kök altında 2 bölünsün 2 bərabərliyi olacaq? Təbii ki, 45 dərəcədə. X-i tapdıq. Bizdən bax, bunu soruşur. Sinus 45 dərəcə bərabərdir, kök altında 2, kök altında 2 bölünsün 2-yə bərabər olacaqdır. Maraqlı bir, daha maraqlı bir nümunə məsəl üçün. Kosinus, arksinus 4 bölünsün 5-i soruşur. Buna hər hansı biz x deyək. X desək, onda arksinus 5-də 4 bərabər x olarsa, onda sinus x bərabərdir 5-də 4. Sinus x 5-də 4-dürsə, sinusun belə bir qiyməti yoxdur. Yəni, heç bir dərəcə ölçüsündə belə bu cür bir qiymət almır. Düz bucaqlı 3 bucağı çəkirik. Sinus hər hansı bir x bucağını qeyd edirik. Sinus nə idi? Qarşıdakı katetin hipotenuz olan nisbəti. Bura 4 olarsa, bura 5 olarsa, onda mən buradakı katet tapa bilərəm. Yəni, 25-dən kök altında 16-nı çıxaram, kök altında 9, buna çıxacaq 3. Deməli, tapdım ki, bura 3. Məndən nə soruşur? Kosinus 2-s bərabər. Kosinus 2-s, bax bu, piçir katetin hipotenuz olan nisbəti. Piçir katet 3, hipotenuz 5. 3 bölünsün 5-ə bərabər olacaq. Daha maraqlı bir ifadə. Sinus, kosinus ifadəsini x-də ifadə edin. Baxın, görsün. Bu ifadənin cavabını deyil, hər hansı bir x-lə ifadə edin. Mən bu ifadəni bərabər hər hansı bir a-yə bərabər edə bilərəm. A-yə bərabər edə bilərəm və bu ifadənin içindəki bu, yəni, kosinus x-i də hər hansı bir y-ə bərabər edə bilərəm. Bax, bu şəkildə. Onu da buradan almış oluram ki, sinus y-i bərabərdir A və A kosinus x bərabərdir hər hansı bir y. Buradan yer dəyişdirsək, kosinus y bərabərdir x almış oluram. Buradan isə sinus y bərabərdir A olduğunu tapmışam. Hər tərəfə kvadrata yüksəldə bilərəm. Kvadrata yüksəlsəm, kosinus kvadratı y bərabər x kvadratı, sinus kvadratı y bərabər A kvadratı almış oluram. Tərəf-tərəfə toplasam, kosinus kvadratı plus sinus kvadratı mənə 1 verəcək. 1 bərabər x kvadratı plus a kvadratı. Məndən soruşur bu ifadəni x ilə ifadə edir. Buradan a kvadrat bərabər 1 minus x kvadratı, a bərabər kök altında 1 minus x kvadratına bərabər olacaqdır. Bax, deməli, biz sinus a kosinus x-in qiymətini kök altında 1 minus x kvadratı olduğunu tapdıq. Tapdıqsa, yəni buna uyğun düsturlar var, yəni əsas düsturlar. Onu qeyd etmək istəyirəm. İlk öncə arksinus x funksiyası ilə başlamaq istəyirəm. Arksinus x funksiyası y bərabərdir sinus x funksiyasının tərs funksiyasıdır. Və bunun df, yəni təyin oblastı mənfi 1-1-dir. Qiymətlər oblastı isə mənfi pi bölünsün 2 və pi bölünsün 2-dir. Əsas düsturlar. Sinus arksinus x bərabər 2. Arksinus sinus 2 bərabər 2. Kosinus arksinus 2. Baxın, görsünüz bizdən nəyə soruşdu. Bayaq biz bunu tapmışdıq. Kosinus arksinus 2. Kök altında 1 minus 2 kvadratı. Tangens arksinus 2. X bölünsün kök altında 1 minus 2 kvadratı. Kotangens arksinus 2-in qiyməti isə 1 minus x kvadratı bölünsün, x-ə bərabər olacaqdır. İkinci düsturumuz, deməli bu şəkildə, y bərabər a kosinus x funksiyası isə y bərabər kosinus x funksiyasının tərs funksiyasıdır. Təyin oblastından başlamaq istəyirəm. Təyin oblastı bunun mənfi 1-1, qiymətlər oblastı isə 0-pi-dir. Bax bu şəkildə. Əsas düsturlarını qeyd edək. Kosinus a kosinus x bərabər 2-i. Arkosinus kosinus 2 bərabər 2. Sinus arkosinus 2. Baxın. Sinus arkosinus 2. Bayaq tapdığımız, bu da tapmışdıq. Görsünüz, kök altında 1 minus 2 kvadratı. 1
1 minus 2 kvadrata. Çöç altında 1 minus 2 kvadrata. Tanjens A kosinüs 2. Çöç altında 1 minus 2 kvadratı bölünsün 2. Kotanjens A kosinüs 2. 2 bölünsün çöç altında 1 minus 2 kvadratı. Dikkatle baksak görürüz ki tanjens A sinüs 2 ve kotanjens A kosinüs 2'nin kıymetleri x bölünsün 1 minus 2 kvadratı birbirine beraberdir. Kotanjens A sinüs 2 ve tanjens A kosinüs 2'nin kıymetleri beraberdir. Kosinüs A sinüs 2 ve sinüs A kosinüs 2'nin kıymetleri birbirine beraberdir. Növbəti funksiyamız y beraberdir arctangens funksiyası. Y beraberdir tangens x funksiyasının ters funksiyasıdır. Yani burada x yazar funksiyasıdır. Deməli bunun təyin oblasından birinci başlayaq. Bunun təyin oblası, yəni bu funksiyanın təyin oblasıdır. Mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Qiymətlər oblası isə mənfi pi bölünsün 2 və müsbət pi bölünsün 2-dir. Əsas düsturlar. Tangens, arctangens 2 bərabər 2. Arctangens 2, tangens 2, 2. Sinus arctangens 2 bərabərdir. 2 bölünsün kök altında 1 plus 2 kvadratı. Bax bu şəkildə. Kosinus arctangens 2 bərabərdir. 1 bölünsün kök altında 1 plus 2 kvadratı. Baxın bu şəkildə. Kotangens arctangens 2 sizə 1 bölünsün 2-sə bərabərdir. Bu düsturları əzbərləməyiniz mütləqdir. Y bərabər a kotangens x funksiyası. Y bərabər də kotangens x funksiyasının ters funksiyasıdır. Deməli, bu funksiyanın təyin oblası da olacaq mənfi sonsuzluq, müsbət sonsuzluq. Qiymətlər oblası da olacaq 0, pi. Kotangens a kotangens x bərabər 2. A kotangens, kotangens 2 bərabər 2. Sinus a kotangens 2 bərabərdir. 1 bölünsün. Çöç altında 1 plus 2 kvadratı. Kosinus a kotangens 2 bərabərdir. X bölünsün. Çöç altında 1 plus 2 kvadratı. Tangens a kotangens 2 isə 1 bölünsün 2-sə bərabərdir. Videomda hələ ki bu qədər əziz izləyicilər. Videonu bəyəndinizsə paylaşmağı və kanalıma abunə olmağı unutmayın.